Cənub regionunun turizm marşrutuna aid olan yerli, əhəmiyyətli 22 kilometrli Hirçan, Daşdatük, Biləsər avtomobil yolu yenidən qurulur. Yol uzun müddət əsaslı təmir olunmadan istismar olunduğundan, həmçinin torpaq yatağı sel sularının təsirindən yuyularaq deformasiyaya uğrayıb, hərəkət hissəsində qabarmalar, çalalar əmələ gəlib. Hazırda yolun deformasiyaya uğramış hissələri qazılaraq çıxarılır. Eni 6-7 metrdən 10 metrə qədər genişləndirilir. Bundan sonra yol əsasının inşası və asfaltlanma işləri həyata keçiriləcək. Hirkan Daşdatük Biləsər avtomobil yolunun bir neçə nöqtəsində sürüşmə əraziləri mövcud olduğu üçün burada yol yatağının əlavə bərkidilməsi işləri görüləcək. Belə ki, 90 min kub metr həcmdə xüsusi qrup gruntun əraziyə gətirilərək yayılması və kipləşdirilməsi, avtoqreyder ilə 16.5 kilometr uzunluğunda küvetlərin açılması, 530 kub metr dəmir-beton küvetlərin inşası aparılacaq. Bundan başqa yolun müxtəlif nöqtələrində 800 metrə yaxın istinad divarının dəmir-betonla tikilməsi və izolyasiyası, mövcud su ötürücü borular istismara yaramadığı üçün yenisi ilə əvəz edilməsi və zəruri yerlərdə yenilərin quraşdırılması nəzərdə tutulub. Tikinti işlərinin sonuncu mərhələsində yol nişanı və yol göstəriciləri quraşdırılacaq, dizgi və yol göstərici xətlər çəkiləcək. Ölkədə yol infrastrukturunun təkmilləşdirilməsi işləri çərçivəsində yenidən qurulan Mingəçevir-Bəhrəmtəbə avtomobil yolunun qalan 112 metrlik hissəsində işlər yekunlaşmaq üzrədir. İki hərəkət zolaqlı yolda 12 metrinində yol yatağı inşa edilib. Suların ötürülməsi üçün su ötürücü borular quraşdırılıb. 17 ədəd alt keçid inşa edilib. Yol boyu 3 ədəd yeni körpünün inşası da yekunlaşmaq üzrədir. Yol əsasının hazır olduğu hissələrdə asfaltlanma işləri görülür. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən həyata keçirilən təmir işlərinin 85%-ə qədəri yekunlaşıb. Mingəçevir-Bəhrəmtəbə avtomobil yolu Respublikamızın regionları, o cümlədən Yevlax, Bərdə, Beyləqan rayonlar arasında iqtisadi əlaqələrin, həmçinin turizmi və regionların sosial-iqtisadi inkişafı, nəqliyyat xərclərinin azaldılması baxımından mühüm əhəmiyyətə malikdir. Bütün bu xüsusiyyətləri ilə yanaşı, şərq-qərb, şimal-cənub nəqliyyat dəhlizlərini əlaqələndirən bir magistral olmaqla tranzit xidmətlərinin səmərəliliyinin artırılmasında da bu yolun mühüm rolu var. Xatırladaq ki, bundan əvvəl yolun Mingəçevir şəhəri Mingəçevir stansiyası arasında olan 16.5 kilometrlik və 26 kilometrlik Aran-Qarağacı hissələri yüksək səviyyədə qurularaq Prezident İlham Əliyevin iştirakı ilə vətəndaşların istifadəsinə verilib.